Bugün əgər insan ömrü uzanıbsa, başqa planetlərə səyahət edə biliriksə, onların şəklini çəkə biliriksə, bunların hamısı elmin birbaşa işlədiyinin sübutudur. Bununla belə, bugün tədqiqatçı, elmlə məşğul olan şəxs anlayışı insanlara hələ də yad gəlir. İnsanlar tədqiqatçının gündəlik həyatında və karyerasında nə işlə məşğul olduğunu, yeni texnologiyanın necə ortaya çıxdığını və bu mərhələlərlə tanış deyirlər. Bunun əsas səbəblərindən biri insanların elmin necə işləməsindən, elmi metodun necə işləməsindən xəbərsiz olmasıdır. Elm ətrafımızda baş verənləri anlamaq və öyrənmək üçün istifadə etdiyimiz bir vasitədir. Ümumiyyətlə, biz elmləri sosial elmlər və dəqiq elmlər olaraq iki qrupa bölə bilərik. Sosial elmlərə tarix, iqtisadiyyat kimi sahələr aiddir, dəqiq elmlərə isə fizika, kimya, biologiya və bunların alt sahələri. Bu ayrımın əsas səbəbi sosial elmlərin daha çox subyektiv hesab olunması, dəqiq elmlərin isə obyektiv olmasıdır. Mənim bugün bəhs eləyəcəyim isə əsasən dəqiq elmlər barədə olacaq. Ümumiyyətlə, elmin insanlığa qazandırdığı bir çox şey var. Bugün əgər insan ömrü uzanıbsa, başqa planetlərə səyahət edə biliriksə, onların şəklini çəkə biliriksə, bunların hamısı elmin birbaşa işlədiyinin sübutudur. Bununla belə, bugün tədqiqatçı, elmlə məşğul olan şəxs anlayışı insanlara hələ də yad gəlir. İnsanlar tədqiqatçının gündəlik həyatında və karyerasında nə işlə məşğul olduğunu, yeni texnologiyanın necə ortaya çıxdığını və bu mərhələlərlə tanış deyirlər. Bunun əsas səbəblərindən biri insanların elmin necə işləməsindən, elmi metodun necə işləməsindən xəbərsiz olmasıdır. Bəs elmi metod nədir? Elmi metod elmin təməli hesab olunur və əsasən 6 mərhələdən ibarətdir. Bu mərhələlər müşahidə aparmaq və sual vermək, verdiyiniz sualla bağlı tədqiqat aparmaq, hipotez irəli sürmək, bu hipotezi test etmək eksperiment vasitəsilə, sonra mülahizə yeritmək və sonda nəticə əldə etmək və bu nəticəni paylaşmaqdır. Məsələn, deyək ki, siz görürsünüz ki, sizin soyducuya qoymadığınız meyvə ilə soyducuya qoyduğunuz meyvə arasında fərq var. Bir müddət sonra soyducuya qoymadığınız meyvə daha tez xarab olur. Bu, sizin müşahidədir. Və bu müşahidədən sual ortaya çıxa bilər ki, nə üçün kənarda olan meyvələr tez xarab olur və ya tez kif göbələk əmələ gəlir üstündə, soyducuya olanlarda isə daha gec olur və ya əmələ gəlmir. Bu sual əsasında siz araşdırmaya başlayırsınız. Yəni, bəlkə ola bilər ki, başqa şəxslər bu sualı verib və ya cavab tapıb və ya bu barədə əlavə məlumat var. Buna görə siz elmi jurnallardan istifadə edə bilərsiniz, kitablardan istifadə edə bilərsiniz. Bir çox məlumat əldə etmək üçün mənbələr var. Daha sonra siz araşdırmadan sonra, əgər sizin verdiyiniz sual artıq cavablanmayıbsa, yeni hipotez ortaya atırsınız. Məsələn, bizim verdiyimiz misalda hipotez belə ola bilər ki, temperaturun aşağı olması göbələyin meyvənin üzərində göbələyin əmələ gəlməsini gecikdirir və ya göbələklər soyuq havada, aşağı temperaturda əmələ gələ bilmir. Bu bizim hipotezdir. Daha sonra biz bu hipotezi yoxlamalıyıq eksperiment vasitəsilə. Eksperiment çox önəmli mərhələdir, çünki siz eksperiment aparan zaman təkrarlana bilən eksperiment etməlisiniz. Yəni, bu demək deyil ki, siz təkrarlayacaqsınız eksperimenti. O deməkdir ki, fərqli zamanda, fərqli məkanda və fərqli şəxs tərəfindən sizin apardığınız eksperiment aparılsa, eyni nəticə əldə olunmalıdır. Bu, dediyim kimi, çox önəmlidir, çünki sizin aldığınız nəticələr təkrarlanmırsa, bu qəbul olunmur elində. Yəni, verdiyim misalda eksperiment aparan zaman siz müxtəlif faktorlara önəm verməlisiniz. Yəni, siz eyni otaqda, eyni soyucudan istifadə etməlisiniz, eyni meyvələrdən istifadə etməlisiniz, otaq temperaturunu qeyd etməlisiniz eksperiment aparan zaman və müxtəlif faktorları nəzərə alıb onların hər birinin qeydini aparmalısınız. Daha sonra siz eksperimentdən alınan nəticələri analiz edirsiniz və mülahizə ortaya qoyursunuz. Əgər sizin eksperimentiniz qoyduğunuz hipotezi təsdiqləyirsə, yəni doğruluğu sübut olunursa, onda bu artıq doğru nəticədir və siz nəticəni paylaşırsınız. Yox, əgər apardığınız eksperiment nəticəsində sizin qoyduğunuz hipotezin düzgün olmadığı ortaya çıxırsa, ya siz eksperimenti dəyişirsiniz və ya yeni detallar əlavə edirsiniz eksperimentə və ümumiyyətlə görürsünüz ki, alınmır və aldığınız nəticələri olduğu kimi yenə paylaşa bilərsiniz.
Elmi metodun önəmli xüsusiyyətlərindən biri də onun tənqidi düşüncə ilə bir növ inteqrasiya olunmuş olmasıdır. Yəni, elmi metodun hər bir mərhələsində tənqidi düşüncədən istifadə olunur və olunmalıdır da. Tənqidi düşüncə deyəndə, yəni siz eksperiment aparan zaman, ümumiyyətlə müşahidə aparan zaman, araşdırma edən zaman problemə və məsələyə hər iki tərəfdən baxmalısınız. Yəni, sadəcə öz əldə etdiyiniz nəticənin, qoyduğunuz hipotezi doğrulamağa çalışmamalısınız. Əgər başqa bir şəxs sizə müəyyən arqument irəli sürürsə və ya siz hər hansı bir yeni fikir ortaya qoyursunuzsa, bunu sübutlarla təsdiqləməlisiniz. Ən əsası isə aldığınız nəticələr arasında məntiqə əlaqə qura bilməlisiniz. Elmi metod xüsusilə də tənqidi düşünmə bacarığı bizə gündəlik həyatımıza da lazım olan bir vasitədir. Ona görə də çox kiçik yaşlarından şagirdlərə bu bacarıqlar öyrədilməlidir. Beynəlxalq məktəb proqramlarında, hətta xarici ölkə, bir çox xarici ölkənin tədris proqramlarında elmi metoda və tənqidi düşünməyə çox böyük önəm verilir və uşaqlar kiçik yaşlardan, orta məktəbdən başlayaraq, bəzən bağçadan başlayaraq kiçik eksperimentlər keçirirlər, elmin necə işləməsini və bu metodun necə tətbiq olunmasını öyrənirlər. Bu çox önəmlidir, çünki onlar artıq kiçik yaşlarından elmin necə işləməsini bilirlər, tənqidi düşünə bilirlər və deyilən hər bir, ortaya atılan hər bir fikrə inanmaq əvəzinə onun sübutunu axtarırlar. Lakin təəssüflər olsun ki, Azərbaycanda elmi metodun tətbiqi geniş tətbiq olunmur. Yəni, şagirdlər bütöv rəsmi görə bilmirlər və eksperiment apara bilmirlər. Bu da onlara gələcəkdə təbiət elmlərlə bağlı mövzuların seçilməsində, yəni bir bioloq olmaqda, fizik və kimyaçı olmaqda çətinlik törədir. Bu, bizim məktəb dərsliklərində olan başlıca problemlərdən biridir. Universitetə gələndə, universitetlərdə olan resurs və laboratoriya qıtlığını da nəzərə alsaq, şagirdin və tələbənin universitetdə də bunu öyrənmək və tətbiq etmək şansı demək olar ki, olmur. Beləliklə, bu məlumatsızlıq sonda elmə inamın yox olmasına, əsassız ideyaların doğru olaraq qəbul olunmasına gətirib çıxarır. Çünki böyüyən nəsil elmdən xəbərsiz olaraq böyümüşdür. Bu prosesi biz koronavirus pandemiyası zamanında gördük. Əvvəlcə insanlar ümumiyyətlə virusun varlığına inanmırdı. Daha sonra kimlərsə tərəfindən qəsdli olaraq ortaya çıxarıldığını düşünürdülər. İndi də vaksinlər barədə şayələr və şübhələr hələ də var. Halbuki bir neçə ildir tədqiqatçılar bizim yaxın zamanda belə bir pandemiya ilə üzləşəcəyimiz barədə kitablar yazırlar, məqalələr dərc eləyirlər. Təəssüflər olsun ki, bu inamsızlıq, məlumatsızlıq səbəbindən hələ də davam eləyir. Elmi uğurlu edən digər tərəflərdən biri də onun öz səhvini düzəldə bilmə bacarığıdır. Ümumiyyətlə, elm və elmin işləməsi elmi metodla bitmir. Deyək ki, mən öz eksperimentimi tamamladım və müəyyən nəticələr əldə elədim. Daha sonra bu nəticələri mən paylaşmalıyam cəmiyyətlə və digər tədqiqatçılarla. Buna görə mənim eləyə biləcəyim ən yaxşı, seçə biləcəyim ən yaxşı yol peer review jurnallara öz məqaləmi göndərməkdir. Bu jurnallara mən öz məqaləmi göndərəndə onlar qəbul eləyir və bir neçə ekspertə, həmin sahədə işləyən bir neçə ekspertə mənim məqaləmin kopyalarını göndərirlər. Amma mənim həmin ekspertlərin kimliyindən xəbərim olmur. Onlar məqaləni oxuyur, analiz eləyir, mənim istifadə elədiyim metodu baxırlar, aldığım nəticələrə baxırlar. Əgər hər hansı bir səhvlik tapılsa, məqalə mənə geri göndərilir və mən ona düzəliş eləyirəm. Əgər hər şey öz qaydasındadırsa, jurnal məqaləmi qəbul edir və çap eləyir. Bundan sonra artıq cəmiyyət və digər tədqiqatçılar mənim gördüyüm işlə tanış ola bilirlər və hər kəs bunu analiz eləyə bilir. Bununla da bitmir. Əgər dərc olunandan sonra yenə başqa bir tədqiqatçı müstəqil olaraq səhv tapırsa, bu yenidən mənə bildirilir və mən ya məqaləmi geri çəkmək məcburiyyətindəyəm səhv məlumata görə, ya da cəmiyyətdə bu və tədqiqatçılar tərəfindən bu məqalə artıq güvənli mənbə hesab edilmir və bir mənası qalmır deyə bilərik həmin işin. Digər tərəfdən tədqiqatçılar müxtəlif elmi konferanslara, seminarlara qoşulurlar və bir-birləri ilə fikir mübadiləsi aparırlar. Əgər onların apardığı tədqiqatda onların hələ də cavablaya bilmədiyi suallar varsa və ya müəyyən eksperimentdə müəyyən səhvlər varsa, bu fikir mübadiləsi zamanı da onlar cavablar tapa bilirlər. Və bu görüşlər onlar üçün çox önəmlidir. Buna görə də tədqiqatçının işi sadəcə məqalə yazmaq, eksperiment aparmaq və bunu paylaşmaqdan ibarət deyil. Bu həm də bir sosial bir işdir. Məhz bu saydığım məqamlara görə elm öz səhvini düzəldə bilir və hər zaman bizə doğru məlumatı təqdim edir. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.
Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.